Bir müddətdir boşanma xəbərləri dildən düşməyən idmançı Kamil Zeynalıdan xəbər var. Biqaz xəbər verir ki, hər zaman bu xəbərləri təqdim etməsələr də, Gülay bir neçə gün öncə boşanmalarını üst-dörtlü şəkildə təqdim etmişdi. Kamil Zeynalı isə Instagram hesabında bir xanımla səmimi görüntülərini paylaşıb, süfrə arxasında əyləşərək içki içən idmançı fotoya şərəfə sözünü yazıb. Sözü gedən fotoları təqdim edirik.